1944-cü ildə Qubadlı rayonunun Qaralar kəndində Kərbəlayı Seyid İsağın ocağında bir körpə dünyaya göz açır. Aqsaqqallar körpəyə Həsən adını qoyur. Həsən məktəbi bitirib ali təhsil alır. 16 yaşından ürəkdən gələn sözləri qələmə alır. 1949-cu ildə Bakı şəhərinə gəlmişəm. 1966-cı ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olmuşam. 1972-ci ildən həmin universitetin Hüquq Fakültəsini bitirərək yeni açılmış Qubadlı rayon Dövlət Notariat Kontorasına dövlət notarisi təyin olmuşam. Və 1966-cı ilin aprelində öz ürəyimin hissləri ilə ailə həyatı qurmuşam. 5 evlad və 9 nəvəm var hal-hazırda. Hamıya nəvə qismət olsun. Bu evlatlarımın 5-i də ali təhsildədir. 9 nəvəmin 9-u da mənim üçün əzizdir. Deyir, dövlətdə dəvə, evlatda nəvə. İndi dəvə sözü yoxdur, maşın sözü var. Evlatlarımın toy söhbəti ilə qutarmışam, nəvələrinkini gözləyirəm. Qəmin içində ümidlərim can verir, inamların köçündə yaralarım qan verir. Elim haray deyirəm, kimsə çatmır dadıma, vətən düşüb yadıma. Baharıdır, baharından qaraların olmazdı. Yazıdır, o bülbüllərin xoşavazıdır. Gözəl bülbüllər elə cəhcəh vururdu ki, o cəhcəh indi də qulağımdan səsi getmir. Kim mənimlə görürsün, Allahım. Qəribəm, qərib, Allahım, qəribəm, qərib, qəribəm. Peyğəmbərin qoyduğu yol gözəl yoldur. O, mənim də yazılarımda da fikirlərim var ki, Allahın Peyğəmbərin yolu ilə getsə, yoruldum deməzsən, nə qədər getsən. O yol tərəqqi və müqəddəs yoldur. Ona görə də o yolu hər bir müsəlman tutmalıdır. Hər bir müsəlman bu yola tez gəlməlidir. Ona görə də sonuncu anda da yola qayıdan adamı Allah təala bağışlayır. Deyirəm ki, şəriksizdir, təkdir Tanrı, vahiddir, fələkdir Tanrı, bəşərə köməkdir Tanrı, Peyğəmbər səyircisidir, dünya kimin dünyasıdır? İlahidən Quran qaldı, dünyamızı Quran qaldı, Məhəmməddən 12 imam qaldı. Onlar haqqın zarçısıdır. Dünya kimin dünyasıdır? Aman, aman. Dünyada nə qədər möcüzələr var. Dünyada nə qədər möcüzələr var. Ən dəriyən zəkasını tapanmır açar. Çünki musiqi yaxşı qidadır bədənə. Rəhmət olsun onu qoyub gedən. Muğamlarımız, xalq mahnılarımız, ritmi muğamlarımız olduqca gözəldir. Qəlbi duyumludur. Heç milliyyətindən asılı olmayaraq başqa xalqların nümayəndələri də bizim muğamları eşidəndə ondan həzz alır. Hacı Mir Həsəliyin vətəli vardı. Hacı Mir Həsəliyin vətəli vardı. Bu cənnət məkansa yadda qaldı. Bu dərddən həmişə qalım qaraldı, qara günlü qaraların bəxtiyəm. Qara günlüyə qaraların səsiyəm, ilahi əşkiniyən, ilahi əşkiniyən, pərvanəsiyəm. Dağ öz zirvəsi ilə
xanımlar deyiblər. Bu gün də biz bu ziyarətgahın zirvəsindəyik. Bu zirvədən bir diləyim, bir arzum var ki, müharibə olmasın, müharibənin əleyhinəyəm. Torpaqlarımız sülh yolu ilə azad olsun. Bunun da arzusunu deyəm. Doğma vətənimizə qoy. Bu ahlam bəyazdır, axşamın səhəri, ağlayır məni. Şıx Sədi deyir ki, sevənlər eşqini anlatmaz sözlə, ürək sözlərini deyər qaş gözlə. İstəsən ki, qədrin daim uzalsın, qoyma üzlər qəlbini çalsın. Ailə həyatı da qurmuşam, bu gün də özümü xoşbəxt sayıram. Öz həyat yoldaşımla, evlatlarımla, uşaqlarımla, nəvələrimlə. Necə rahat tələffüs olunur, necə rahat səslənir. 65 il bir kəz qırpımında keçdi. Ancaq nələr yaşadım. Bu bir əsərdir. Bu illərin içində uğur dolu, sevinç dolu günlərim. Bu illərin arasında kədərim, qəmim, itirdiklərim, tapdıqlarım saya gəlməz. Bir arzum var qəlbimdə. Qalan ömrümü bu arzuya qovuşmaq, İnsanların çöhrəsini xoşbəxt görmək istərdim. 65 il mənə doğma Azərbaycanı, vətəni sevməyi öyrətdi. Bütün işlərdə daim olaraq o həmişə ədliyyə tarixində düşübdür və həmişə bu sahədə sizdən öyrənəcəyimiz çox olacaqdır. Yuxarıdakılara nəzərə alaraq, Ədliyyə Nazirliyi rəhbərliyi tərəfindən həqiqətən də səmərəli fəaliyyətinə görə Ədliyyə Nazirliyi hörmətli Cənab Fikrət Məmmədov tərəfindən bizim kollektivimiz adından sizin 65 il yaş münasibəti ilə təbrik edirik. Sizə gələcək həyatınızda uğurlar və uzun ömür arzulayıram. Mir Həsənin dostlarını çox saymaq olar. Bunun dostlarının sayı bəlkə də deyim ki, bilmir. Heç bir neçədə nə qədər sayın bilmir. Amma dostların içərisində mən gözümü açandan onu Valeh ilə bir görmüşüm. Eyni zamanda mən Valeh Rüstəmovun da həyatında çox saysız hesabsız dostları var. Amma Hacı Mir Həsən onun ən yüksək zirvəsində durur. İnəhum minun təvratatum mələm yəhminuqa kəməsəlir himar yəhmülə.